Kanala abone olmağı ve bildirişleri açmağı unutma. Ben zor yadıma düştüm. Tak, doldurun şeyleri. Aa, gəmi görürəm. Arxamızda. Arxamızda. Arxamızda, arxamızda düşüb. Ha, çok uzaqdadır. Çok uzaqda ama bize tutsa... Valla yani... çok uzaqdan vurmaq olur. Olur ya, vurmağına basın, xeyri yok, xeyri eləmir. Ne tar olmur, ala bayaqlar bizi ne tar cah diye koymuşlarsa hala... Ey o heç de, o yüzden onun yanlar idi, onlar əmrəli bak. Nişan almaq var imiş, şimdi öyrəndim. Baba, sen əmrisən bok deyirsən, ha? Muşket yaxşıdır, yoxsa bulun bu. İnan bilmirəm, inan bilmirəm. Bir daha o şeydir, dört dənəli biləyim ki, yaxşıdır. Ha, ondan onu götürürəm onda. Bir dəki sniper var, sniper var, red kredki çıxır, iki dənə sniper var, biri çox güclüdür, bir vuruş öldürür, öbürsü biraz zəifdir. Ama da muşket, muşket, double barrel, aa qoşa lülə, qoşa lülə. Biri AVP'dir. Mən qoşa lülə götürdüm. Fox ümumiyyətlə kimdir, sən dedin ki, o adını yadına salan kimi əlim gedir, nə bilim, sağ əlim. Ha. Mən də dedim ki, sən elə danışdın ki, şey məndə də özü istəyir yarandı. Elədiyini söhbətin. Sən də yadıva gəldi ona görə. Gəlinə, qaydın, rədd olun gəmiyə. Kanon upgrade var zato məndə bir dənə. Bir ara işinlə yanda hazırsan, mən də o mənada üçün də. Getdi, özdə bu səfər gəmini özümü sürəcəm, gözlüyünü öyrənim mənə. Sən başından vursam olar. Baxır hansı başından. Niyə iki yelkənədə mən qalxıram? Hə, gördüm, gəmi mən görürəm. Yelkənlərdən başım çıxmır. Gəmi görürəm və onlar lootlanırlar, onlar lootlanana qədər biz onları tutduyarıq, gəlin. Ay, yox, gəmilərini girib propkalarını çıxaraq batsın. Elə tema da var. Çardadıq, dons deyil eləyəcək. Hə? Partlada da bilərik, partladan varıq. Yox, gec olacaq. Şeydir, yani da, həm ağır tutmuz yoxdur. Hə, icra miniblər gəmiyə, miniblər gəmiyə. Gördülər bizi. Dava getdi ya, hücuma. Yo. Rot, yo ho ho. Aa, gəmi gördüm, düşürəm. Yo ho ho, düşdü amıq, qabaqda gəmi var, gedirik onu dağıtmağa. Bir dondurazan yedmirdin ki sən? Yo, amcan yo, yumurta gəlmişdim. Davaya fırlan, onlar bizi gördülər, qaçdılar. Ara fırlan, la. O qədər adam var, o qədər adam var. Düşən yatdılar, bespan toqlar. Yan yana gedəm, yan yana vırın. Elə gedəcəm ki, vurmaq rahat olsun. Məncə kruqluyub arxamızdan gələcəklər. Kruqluyub arxamızdan gəlirlər şey onlar. Mən yuxarı çıxıram. Baxın, görüm oradan da var. Oradanlar hələ. Saxlayıblar, saxlayıblar. Döndər, döndər, döndər. Türkü məsəli. Ara, hansı istiqamət? Polnus, polnus ola, polnus ola. Polnus ola, polnus. Yohoho, yohoho. Polnus ola. Bax, vurun bu alınlar. Uzaqdan vurmağa çalışım. Yo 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 yo. Brat onsuz da bizi görürlər ya ondan bence. Görsünlər, abi görsünlər. Bir dakika. Gəminin tam qabağına keçsək onların top ateşinin qarşısını ala bilərik. Brat fizika işləmir burada. Ala mən tutamıram, güllə atamıram. Yaşan. Hələ çatma, hələ çatma. Varan. Biraz götürüb ikisini də mini bilər. Ala. Onlar siz də vurun. Gel, sən vur mən gir. Sən vur mən gir. Gəmini idarə eləyənin gəmini idarə eləyənin əl. Lox babaş. Obri tərəfə keçin, obri tərəfə keçin, obri tərəfə. Lox babaş. Lox sən, sən a**im, sən nay kapitan. Ama çox qabağa getmişdik, ona görə. Heç bir kanona minmək olmur. Babaş, biraz da çevirək olmasın, lox. Sənin kapitanlığına. Vərəz. Vurdular bilə bizə, vurdular. Öldürdülər məni. Abi de, Jack Sparrow, onun adına bak. Jacky Sparrow. Hatta... Sol alttan oxuyun onun adını. Nələ, bunu nədən dayandırırlar? Probeylinə. Taxtaları altdan götürürlər. Aşağıda taxta qabı var, türkün məsəli. Aşağıdan, aşağıdan, mən aşağı, düşdüm aşağıya şey eləməyə, düzəltməyə aşağı. Antikanon güllə atmışam onlara indi. Şeyləri bağladım. Tek, bura, tek, tek, tek. Biz ikimiz burada şey eləyək. Suyla zaten... Bax yuxarısın, mən bura baxıram. Elə ikimiz baxaq da. Gedirəm indi məndə. Ağır biraz şeydir, yuxarıdan vurmaq lazımdır. Ağır yuxarıdan vur. Nə qayırırıq, ala, nə bax, nə buna bax, tapança ilə qoyana bax, spike. İki kimiz başına zadına dəydi də. Baxın, birdən gəlib eləyərlər bizə. Mən getmək istəyirəm, nə onlara? Gedmə, gedmə, baxırlar, bir ağa getdim, məni öldürdülər məni. Jacky Sparrow var orada. Aa, Jack Sparrow var. Jack Sparrow orada var. Amma baxın, indi bunları gülləyirik. Tək elədi ya, Jacky Sparrow.
Ala qanaxma gelir yazıq. Ala ala topu topumuzu şeylədilər. Necə şeylədilər topu? Göy atanda top xarab olur. Yo yo vurmasın. Ona görə deyil, xüsusi güllə lazımdı ona. Ha da göy də o göydür də o gülləni. Hə elə bilərəm deyəsən göyə atanda. Rəngi göy atsınlar ki. Mən də onu soruşurdum. Göyə atan. Çok böyle nişiriyorsunuz dava gerek. Sen öl. Sürdü göz davasını ne kadar böyle olmuyor. Belki ikiniz gelirler üstümüze. Gelirler üstümüze. Kimin gülmesi tez kurtaracak o ne olacak? Gelirler üstüme gülmeler kurtaracak. İki gemi. Ben tutup gelirim buradan. Sür onda sür. Arkamızda fırlanırlar özde bunlar. Obrusta kaçır ki. Ay yok hala kaçırlar ulan. Ne yapacağım? Aa kim? Adam var. Kaldır bunu, kaldırırım. Davay sür. Ha gemidedir. Anne öldü. Hanı bunu şey şu yanı. Şey şu yok. Ama arkamızda fırlandılar bunlar. Bombalyan. İki tane gemi düz değil. Biri de sağda. Gözlüyüm ben de. Satan bura. Belə gələcəm, heç olmaz. Sürün. Saf gedirəm. Xiyar, çırptın, öldük. Topumuz yoxdur ya bizim. Var, ə, var. Götürmüşəm, üstümdədir. Toplar var. Elə bildim. Baba, sən kimi kapitanın ***də? Öpürəm bura. 3 dənə gəmi var, burada. 3 dənə. Onlar bir-birinə girirlər. Biz de aradan kömək eləyək də. Üçüncüsü də idi. Gəmini fırladacam. Qabağından vurarsın. Gedirəm gəmini. Hala o birisi gəmilər gəldilər, fırlandılar. Sür. Sür. Qaç, bol mu qaç? Plus tək alan yaxınlaşır deyəsən. Zırt da zırt bayaqdan qulağımın dibində. Ha, bizim gəmi. Aa, su bıraq. Bura dörd tənə var. Bura niyə boşdur? Doldurun da o. Ara. Bütün toplar boşdur yala. Zır oy bula 4-5 yandan koydular bize. Ay alta düş. Tayko alta düş. Tamirde kim yok mu? Ben... He yok amık yoktu tamirde hiç kim. Ay iki taraftan da vururlar abi. Ay da ben vurdum lan. Ne boş verir. Ne boş verir. Ay özümü tırdım. Müştümü gitmiştim bunların şeylerin. Kasını çıkarmak öldürdüler. O taraf, bu taraf. Valla iki taraflı... İki taraflı deşdir abi, bilirsiniz. Sürüp kaptıram. Kim bunu koyup bura? Kim bunu dayandırıp? Kim Space Wolf gemini saklayıp? Hansı noob? Bir tane noob var ya. O da benim, ben de koymamışam. Amık, kırmızıya girdik. Kırmızıdan çıktı da kimdi gemide? Amık, dedi. Benim. Sür. Allah hamdır. Fırladım katacağım şimdi. Davay tamir eləyin siz. Siz tamir eləyin. Allah kok müntahı da kırmızı olmak sərf edir. Bizi görmürler. Gəminin rəngini gələ kırmızı eləyərdik. Taktikamız elə olardı. Bir taktik eləyəcək. Bura Bermuddur da. İlə bəlkə kırmızılaşır. Get gedə. Neyse hala 4 tane gəmi var. Niye ölmürler heç kim? Oy bile haqqı heç kim ölmür. Alan biri qabağımızdadır. Allah taktılamı tutar. Bəs görmürdü də. Alan da kurtarır. Xəbəriniz var, şey yoxdur. Davay, çırp onu. Nə tarz şeylədim, gördün onu? Saxladım onları. Saxladım onları. Yaşılla saxladım onları. Part deyə gəminin altı. A, taxtalarımız qutaracaq indi. Taxta var bilə, taxtaydan çox taxta var. Nah var, yoxdur şey. A, bilə, ikinci gəmi gəldi. Atın şey. Yakırı çıxardım bilet, öldü. Kim çıxardı, hansı ağılı taxtı onu? Mən etmiştim ki vurak. Headshot. Ay bilet, gəmilər bel-belə mindi. Ay bilet, öldü. Ölüm Gəbilə bel-belə mindi, ala can yoxdur gözdə. Gəminin içində adam var ya. Yox. Yanındakiler öldü, iki kişi öldü yandan. Var, adam var gemide. Deyirəm adam var, bunu öldürdüler. Canınızı doldurun, canınızı doldurun.
Öldürdüm ben gəmidəkini. Şeydi, gəmidə o şeydirlər. Şəhbildədirlər gəmidə. Abla, benim şeyim alın. Gəmini hoppadırlar. Yoktu, taxta yoktu. Bunlar var burada, lopuqda var kimsə ölüb burada. Çok tercih. Çok tercih. Sen öl yoktu tahta. Aa, onların sumkalarını aktarın. Ben götürdüm, ben götürdüm. Sürün kaçın, sürün kaçın, sürün kaçın. Ben bir nefer de boşaltmıyorum. Ne başı verir, ne başı verir. Ay bülent, ben dedim. Ne başı verir. Götürün uşaqlar, tahta götürün. Yoktu tahta, koyum tahta. Koydum. Ay bile. Davay, ben diyorum yukarı. Ay ölmedi ya. Ay da biri de camiye kaldı da cami tersine gelir bu da. Dayan gözde can doldur psycho. Butulka tap. Can pardon. Butulka iç butulka. Ay bile ters attım o, bile. Gülle yoktu. Ammo yoktu. Düş aşağıdan yoktu. Gel götür. Ölende her şey sıfırlanır bilirsiniz. O hiç o sözsüz. Ay. Güzel taktalarımız tutarır. Güzel taktalarımız. Böyle bir tane çolağım, hep ayaktan birine koyamamışam. Son taktalar bendedir ve kurtarır taktalar. E sen değiş, ebi yok, sen düzelt. 16 diyet, oyun motion'u gelir ha, sadeyim. Ama ben değilim de böyle kompetitif oyun ben oynamamıştım diye kadar. Böyle öldü inşallah. Hayda buramadım. Bize bu akıllıca taktalarım mıydı? Şöyle taktalar düzeldir bile. Daha eləyə biləcəyimiz heç bir şey yoxdur onsuz da. Qırmızı alandayıq. Yox, yaşıl dayıq, mavi dayıq. Ey, bilet, ağ dayıq. Da başa düşdü yani. Şoferimiz güçlüdür. Şoferimiz güçlüdür. Alan dayıq. Hər rəngi dedin. Sən öl. Heç olmaqsa üçüncü yer olar. Tulkanız var. Ortada loot görürəm. Qaçıram lootun üstündə. Saxlayıram ha. Ay, topumuz da yok diye bizim. Loot varsa yığ. Top var mende. Yığdım. Çoklu çoklu şeyde yığdım. Daşa. Aa, prosto şey diyen buram. J'ni basan buram. Aşağı yığdığım bütün lootları koy o sanatına. Aa, yoksa J'ni teleport olamadım. Gemi yerinde fırlanır ya. Bilirsiniz onu. Şuyum. Kim koydu bana? Kaçtı, öldürebilirim görüm. Ardansa geleceğim, ardansa geleceğim. Adayı gördüm. Arkası da gitme. Bak, ne girmesin. Attım prosu, kimse gire gire düşer. Düşmez. Buralarda da bir yerdi de. Xiyara bak, geldi düştü gemiye, uğradı belki de neyimize. Sağ tarafımız güçlü, sağ tarafı döndürürüm. Sağ tarafımız güçlü, sağ tarafı döndürürüm. Biz her tarafı güldüyüz. Biraz yakına uzağa vurmağa alışmamışam ben. Birini batırıblar. 3 nefer ölüb de. Bende var. Bəs şey de koy da bəs ortaya. Gönder. Aa, canım kılıymış ki. Xiyar, hiç haberim yok. İstiyorsan öl təzdən bizim daha da yaxşı olur. Kaldırım şey, yoksa yerinde dayanırıq. Yok. Döndürürüm, onlar bizi vuran mahsettir. Vururlar amıq, vururlar. Vurmurlar, gördüm sen vuran bunları. Vurdular, indi vurdular. Şoför. Davay. İşte. Sniper öldürdü beni. Bir tane koydu. Vurun onu. Tampon, adına bak, özde tampon. Ya cephane yoktu. 10 saniye gözlüyüm bilet, koşulurum. 5. Tiş. They cortas. Kim sapar? Gemi de kim sapar? Öldüm. Geminin içindeydi. Tez öldürün. Silahları aparanmasın. Öldürdü. Öldürdü. Taktası oldu. Teleport olma diye tepesinden koydum. Tez, trigin tapur. Taktası değil. Taktası. Vur. Ne vurum ama doldurmamışsınız. Doldurdum. İşte o şeyi, işte onu. İşte dem. Aha, gelin. Tahtalar ana. Tahta yoktu, uşaqlar tahtası olamıyorsun. Ben dolduram, ben koyuram tahta.
Gelin götürün, takla götürün, takla götürün. Ne boş bir yeri oğlum. Kalkın birini yukarını korusun, yukarını iki nefer yukarıda olmalı tersinden. Psycho ile ben aşağıda kalıp bestim. Oh, birini öldürdüm. In the face, mate. Birini de ben vurdum. Valla, işler bunu, işler bunu, gel hemen. Onu ben işledirem, ne onu işledirem, bir şey deme. Tapancayla öldürdüm adamı. Ama ben cümlem yoktu. Bula, sniper'ın hepsi koydu, Allah tent edemeyi lan. Bomba ne tarafın? İlah falan mı takın? Alas, davay, davay, davay. Seçil oradan, seçil, seçil. Ay, ay, şöyle etsin olmaz, etsin olmaz. Vay bula, ne kızgın mı bu arıza gelir? Gelin bir biz test suyu boşaldın. Test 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 test. Boşaldıram ben. Dostlar doldu bu deşiden soktu. Takla lazımdı. Takta var, takta koymuşam. Seni takta götür. Darma dağın hayal, darma dağın. Allah bu ne diyor? Sabiş ne inirsen, sabiş dağar insan. Allah bağlıyırlar şeylerim. Güllelemeye çalışıram. Top lan vur, top lan vur. 12 nəfər, ala 3 komanda qalıb, biri də bizik. Cabın qalıb, cabın qalıb, ses, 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 ses. Sürürəm, sürürəm. Qaçırıq. Qaçırıq? Hə, qoy bunlar dirəşsinlər, biz biraz qaçaq. Taxtamız var qaçmağa. Gəlmiş dolur. Biri yanda, biri yanda. Taxta 0, taxta 0, taxta 0. 5-i də var. Gədəyə bax. Balaca uşaq idi o da. Ne epik döyüşlər gedir ala. Deşik, deşik, nə qədər. Deşdin, deşdin. Düzəldim mən bu bir tərəfdən qaçacağam bunda onunla. Gedirəm onlar. Gedirəm onların taxtalarını oğurlamağa. Yaxşı edirsən getməyinə. Başqa taxta yoxdur. Tez gedin, tez gedin. Mən ancaq su boşaldacağam. Ancaq su boşaldıb tufanı doyuram. Dağıdırlar bilet bunu. Taxta lazımdır, təcrübəli. Gedin orada götürün. Götürmüşəm tuflarını da boşalda bilər, aça bilərsiniz amma nə bilim. Al qırmızıya girir ola. Ya ya toplar o şeyi açmayın, tez kaçın gelin. Millet bu arada şeydi, kırmızıya girmedi, kırmızıya girdi ya desen ona göre artık. Bilirim, bilirim. Bırak kırmızıya girdiyse gelme sağ kalmıyor. Girdi, girdi. Dağlar uzakta evet, durun, olmaz. Uzakta durun, bunlar birbirinden çalışır. Bunlar birbirinden çalışır. Arada biz de koymalıyız da bunlara. Koyun da ama ben sürürüm de. Olmur da, sen tamam, tamam, süre tamam. Süre koymak alınmır. Onda gel sen sür, ben koyayım Türk'ün mesele. Özümdən elə də əmin deyiləm sürməyim, amma yaxşı. Yalan, rol tut, signala bas. Mən artıq ən azından bir işdə prolaşdım millər. Gedə bir gəmiyə çırpaq özümüzü. Yo, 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 yo. Ay millət, biraz oy. Bir dənə gəmi qabağımızda, sağımızda, solumuzda gəmi, solumuzda gəmi. Biraz tez taxta gətirin. Allah araya çoxma, daha araya çoxma bizi. O birini öldürdüm heç çox. Adam atladı. Adam atladı deyir, ay görürlər. Mənəm, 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 mənəm. Bilə bilə elədim. Bir dəfə də girəcəm. Yenə də çıxdım. Gəmiyə çox dolu, gəmiyə çox dolu. Boşaltmaqla azalmır. Boşaltmaqla azalmır. Hər yer dağılır. Her yer dağılır. Abi yanaşıyoruz ya, adam yürüyor direkt. Bak moka arkanda adam. Aşağı çok cündü, aşağı öldü, öldü. Bağ, abi bul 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 bul. Ne baş verir ala? Bul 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 bul. Na ne ne eləyə bilərik? Öldüm öldüm. Mən de öldüm. Ala kimmiş partladı? Ala ben o kadar şey eləyirdim orada. Öldü. Öldü biz. Sen, aa, ay abla. Bul bul bul.